Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin məlumatına əsasən, yanvarın 19-u axşamdan başlayaraq 21-i gündüzədək Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişəcəyi, arabir yağıntılı olacağı, sulu qara, qara keçəcəyi gözlənilir. Paytaxtda Türkiyədən hərəkət edən iki soyuq atmosfer cəbhəsinin keçməsi nəticəsində havanın kəskin dəyişiləcəyi gözlənilir, arabir yağıntılı olacaq, yağıntının sulu qara, bəzi ərazilərdə qara keçməsi ehtimalı var. Bu proses şimal-qərb küləyinin ara 1 23-25 metr saniyədək güclənməsi ilə müşahidə olunduğuna görə çovğun olacağı ehtimal olunur. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı enəcək. Ayın 21-i və 22-sində yarımadanın bəzi ərazilərində gecə saatlarında yolların buz bağlama ehtimalı yaranır. Respublikanın rayonlarında isə bu proses bir qədər tez gözlənilir. Azərbaycanın rayonlarında əvvəlcə Naxçıvan Muxtar Respublikasında, Qarabağda ayın 18-i gündüz saatlarından başlayaraq siklonun yaxınlaşması ilə əlaqədar havanın yağıntılı, qarlı keçməsi gözlənilir. Tədricən bu proses ayın 19-unda artıq Respublikanın əksər rayonlarını əhatə edəcək, bəzi rayonlarda yağıntıların intensivləşəcəyi ehtimalı var. Rayonlarda da, xüsusən də Kür Vadisi rayonlarında qərb küləyinin güclənməsi proqnozlaşdırılır. Havanın temperaturu kəskin 10 dərəcəyə qədər aşağı enəcək və xüsusən də dağlıq və dağətəyi rayonlarda yolların buz bağlama ehtimalı var. Umayra Tağıyeva onu da qeyd etdi ki, hava haqqında ilkin xəbərdarlıqlar və dəqiqləşmələr mütəmadi olaraq çatdırılacaq.